Əməkdar artist Nüşabə Ələsgərli nənə olub. Müğənni bu haqda Xəbərin Var proqramına açıqlamasında deyib. İfaçı bildirib ki, qızı Nigar ana olub. Hələ gedib nəvəmi görməmişəm. Qızım Belçikada yaşayır, gedib görəcəyəm, çalışıram, yaxşı nənə olum. Nüşabə Ələsgərli oğlu Orxanla da söz açıb. O bildirib ki, evladını özü seçdiyi xanımla evləndirəcək. Oğlum hələ subaydır, Orxan öz sevdiyini tapsın, sonra evləndirim. Biz hansı əsrdə yaşayırıq ki, mən gəlin tapım. Onlar yaşayacaqlarsa, bir-birlərini sevməlidirlər. Qısqanc olmayacağam, oğlum xoşbəxt isə, mən də xoşbəxt olacağam.